ویرم سیزه بو برنامه بخون نانا و منم سرسمه اشیدن نره من محمد اشگویم همکارم صدف کروشنی اتاق فرمانده بینچه برنامه سشنبه 23 خرداد 1402 تهیه و سیزه ایرا ویرم بینچه برنامه مزم موضوع اتصاب در سخت اسفق در تهران و چند خبر دیگر حتما سیزه اشیر میشید بلیسی جیسن افتراله جمهوری اسلامو باشدیب ده کلن او یرلاله که عزیزلرمز که در طول انقلاب زن زندگی آزادی جانلارن الان ویرده و آرام استاندارده بلاره حمله علماق آرام استاندارن تغییر علماق مختلف بحانه لرنن اذیت آزاره داره بو رابطه ده خوب سخت قزم ویژه جایگاه وارد زادگاه محسا امینی جمهوری اسلام بی رفتر سیلر ارده به حساب به طریق به حساب سن محسانون که به حساب آرام استانون دورو برن به حساب محاصره لیه این سر خلاصه طرح و نقشه گفتی که اون مثلا به حساب ایکیت دیره یعنی دوار چچگاه با اون آره داره اونا جرا مردم فراخوان را تجمع و اعتراض برمیشنه و از جمله اعتصاب عمومی بیون نره سخت زن اجازه برین جرا که چیدن فیلمه بخوا بیون نره جرا سخت زن نه خبر وارده قایده برنامه مزه ادامه برم bu filmlerde ki gördünüz etsab umumi yani bazar tatilde bazar şehir kullan tatilde ve mardım sayılırlar ama muhtelif kadını ve hesap etirazların hesap idamalı şehir büyünleri kullan tatilde de fermandarının kabağından hala öyle bir haber ve güzarış elimize yetişmeydi muntabi haber var ki Cumhuriyet İslam'ın ilahi sarkökere tamamı orvanhay devleti fermandarı شهرداره و مراکز اصلی شهر که حد فرودلن مردم اردا تجام میرجا اولا رو قابله اوندن علاوه بین سیر مردم کماکان این دیرد که ایرانون وقتنده بچه ایرانون وقتنده ساعت 11 تا آخشان باشه ساعت 6 چند دورو بر قبرستان آبجی تب سخ زدلن و اردا دارنب لن به حساب اعتراض دارن ایران ایدلن خوب بلیر که جمهوری اسلامو با اولین دفعه در که چیسن افتاله در بیزی بو دانش مشوق دیم بشد که جان باختگان مادران دادخواه غور فارسی خار چشم نظام هستن اونا جرا گرخور جمهوری اسلامو بلاردن بلیلی که حس همدردی نو دوسته استقامت مقاومت سمبول و نمادهای بو انقلاب زندگی زن زندگی و آزاد دلار و بو تبدیل اولو بیدن بهترین سنتی که جامعه الان تقریبا هر جن بی یرده بیر مراسب مناسبت های مختلفه برگزار اولو اونا جرا جمهوری اسلام متمرکز لیب özünü به حساب سعی یره بلارا کنترول لیه سعی یره اجازه تجمع ور و سعی گیره حتی بعضن در بعضیلرن تهدید ایلیره و الان مورد مشخص است محسانو موردن خوب دقیقیم که محسا فرق ایلیره از چوخ از زرمزه بو انقلاب یورون دلدن برمیشه اون تا محسا بیمانه سمبول و نماد بو انقلاب ده اونا جره هر گونه تعرض محسانون قبلنه هر گونه تعرض کلن آدمنار که بوده تعرض به انقلاب و مردم و خانواده های جان باختگان به طور واقعی بزرگ ایلیره دونن نره گیتن حتی هنیتین در کلن جوردیز فیلمیلره جوردیز اعتراض ازلاره جوریز نقدر وارده آیره شهرلدره وارده اونا یعنی مردم تمام معنا خانواده لردن حمایت لر گال خوب لر اونا که سمبول ها و نمات های انقلاب دان به حساب حمایت لر و اجازه برمیلر جمهوری اسلامی به حساب بیدنه جنایت و فرهنگی الورا و او عزیزلرن قبول لرن گمنام الیه یا به حساب آیره بحانده لرن درم دیدنه محسانان ویژه زاده وارده اونا جرا مهم نه که کردستان لان او منطقه ده بس سخت بزده خوشبختانه بودی که تمام مردم بنا یه چیپ لکی به سب
icazı vermirlər Cumhuriyyət İslamı bu bahanə ilə hesab Məhsanın qəbrini yer verir eləyə ya hesab ay işləri alvara bahal bu buyla bir bəxş az o etirazı mədəni və fərhəngi mərdum və inqilabdır ki Cumhuriyyət İslamının əleyhinə qarar. Bunun da yanında həttə siz eşitmişsiniz Kamiliya Səccadiyan madər canbaxtanı büyünlərə Cumhuriyyət İslamı təhdid edibdir. Bilirsiniz bu ya Bəxtiyarın həm mudam təhdid edilir. Tumas Tumad Salihi müəllim nəzində kullan dər məzmu. Məzmuyu adamları ki onlar ki inqilabda canlanırlar. Onların bazmandarlar. Onlar ki dəstgür edilir zindanlar. Sipidi, Qulyan, Abdi, Budağı, Valini, Karacir. Məzmuyu bunlar cifrəyi müxtərəf cəng nəbərdə mərdum əleyhi Cumhuriyyə İslamı dələr ki vəsəl. Elan Cumhuriyyə İslamı bir turu vaqayı açmazdı. Fəqət bir hərbəsi vardı biz də dəfələ buna təkil edir ki edam. Fikirir edam eləmə onunla, zindan eləmə onunla, sərqüb eləmə onunla eləyə biləcəkdi etirazları sərqüb ola. Sərqüb eləyə və elan bunu ayında göstərəcəkdi ki inqilab nə qədər əmbixtər olacaqdı və nə zaman bir dəfə o cələqmi intizarı qalqacaqdı ki vəsəl Cumhuriyyə İslamı ilə təyin təklif edir. O bicazı verin ki, bəxşi dövumu bərnəmizə fəttı fəqri morunda. Ələn ki, mən danışıram, siz bir sərə əksilər görəcəyirəm. Bu əksilər, əksilərlə bu 4-5 il tamamı mənatıqı haşiyyəniş, bir silah haşiyyənişini Tehrandırlar. Mənatıq edirlər ki, dər eynən ki, haşiyyənişindirlər, dər eyni hal o bəxşələr ki, şumalı şəhri Tehrana tutdu. O məntəqədə ki, vəsəl, vila o, xanahay, əfsaniyi, məzmiyi bu zəzatlardan zatıblar. Bu təsvirləri ki, bunlar hamısı təsvir mənatıqı Tehrandırlar. Tehrandırlar ki, vəsəl, imkanatları yoxdur, haşiyyənişində zindəcanlıq vardır və o psiyyətəndən də fəqri sərfətdir. Xumeyninin də vəsəl, məscid də kullu hükumətin nizamı. Mənzərim bunu ki, bu əksləri əsnadı Cumhuriyyə İslamıdır ki, özləri müntəşir edib nə hesab ki, vəziyyət fəqrindir. Amma təzələtdə, xo, bilirik, fəqr İranda çoxdur. Müyancin xəttə fəqr rəsmi dövləti tamamı məmləkətdə 11 milyondan başlayır, ta 30 milyonla Tehranda. Tehranda ələn deyirlər, 30 milyon tümən xəttə fəqrdir. O özü Məhəmməd Baqiri Bənnai özü komissiyonun məclis deyibdir ki, və təbəcə bilin ki, təvərrüm, təvərrüm şək girifdi, cəlif ədəbiyyatın bağın. Təvərrüm şək girifdi və təvərrüm intizarı, yəni amadə olun, müntəzir olun, gənə də təvərrüm gələcəkdir. 70% deyilsə cəmiyyətin mərdum fəxri məskənləri vardır. Bu 70%-in içində 30 milyon nəfər şamil fəxri, yəni 30 milyon tümənlən ayda dəramadın olsa Tehranda elə bilməsən zindəcarlıqda. Əvvəlin məsələ buradır. Məskən Tehranda, hətta o yerlərdəki vəsəb hərəşir, hətta o yerlərdəki Cumhuriyyə İslamı özü deyir. Projəhay məskəni mərdizadır, projəhay məskəni umunicadır. Görürsünüz, hətmən görmüşsünüz, yeni xanahay kibriti qafəsə-qafəsə çəkiblər dağların doğru bəyənilir. Bir vəcə Dərbəndə, Tehranın Dərbəndə və məndəq Abbasabadda bunlar məlum. Nə Ekvatan, Ekvatanın ayrı istandartları vardır. Bunlarda işləyən adamlar elə bilmirlər məskəni deyirlər. Hesab eləyin ki, vəxtli ki, o adamlar ki, işləyirlər. Vəcə, əgər 30 milyon tümənlən az dəramətdə olursa zindəcanlıq eləməyəcəklər, 10 milyonlar nəfərə ki, Tehran da yeni paytaxt məmləkətdir, Ustan Tehrandır və Ustan mərkəzi. Bu məzmən yek sevumi cəmiyyəti İranı özündə yol verir. Yəni, məhsitərin kanunu, fəqr və fələkədir. Bu da bir şəraitdədir ki, böyüklərin sərlər, böyüklərin dəramətlər, böyüklərin nəzəri və bişlərin bütçələri Tehranda Cumhuriyyə İslamı həmbaşaq. Bir illəri bütçəyi umrani. Bütçə umrani kull dövlət, bütçə umrani və bütçə umumi fərq dərət bu qolu farsi. Bütçə umrani dövlət 240 min milyard tümandır. Bu 240 min milyard tümandan 150 hezar milyard tümanış fəqat Tehranın cədə. Fəqat bütçə umrani. Xub cəhəlidir, bu bütçə umrani haraya gedirir. Özləri ki deyirlər, hesab bütçə veririk düzəldir. Nə mənə düzəldirək? Misallar və zəhbi bəynəmədə özü izləyir. Az cümlə hərəm-i Xubeynini görür. Az cümlə besaz bu fırışları ki, doğru bərayı besaz pasajdadır. Az cümlə onlar ki, bunları ad gətirirəm, çün bunlar. Az cümlə bandı mafiyayı ki, Plasko yadizə gəlir də. Plaskoda nə etibatı, nə çərbindən qabaq. O bandılar, bu Plasko cözü etibaratı bütçəyə dolardır. Niyə? Orada banki sərmayə, o banki pasajı ki, bandı beyti rəhbərdir, o da mərkəzi xəritə deyirlər. İran malı eşitmişiz. İran malı nə mənədir? Mərkəzi xəriti İran malı. Bunlar gülməlidirlər. Bunlar bütçəyə bir şəhərdə vardırlar. Bütçəyə o şəhərdə bu yoxdur ki, nə cür eləyə bilirlər? Əfrad-ı məlul ki, çəxilə gəlirlər, gedirlər, saf yolda gedirlər. Tamam, bunlar utubana, nə mənə deyirlər, xəttə metroya gedə bilmirlər. Balabər yoxdur bu oğul azıdları.
کوچ اداره جدال جه چی نفر بله لرن گوزه او تهرانم وضعیت ده الان چی دانشون رو خورده تهران ده ایش شندو سو قتل رو مختلف منطقه لرنده بو بیدنه پایتخت مملکت ده بی بله پول گوپلا پایتخته چی چی ساعت یاغاش جغال بیدنه سیل جاله در بطه سیل جاله ده تهران سوی قتل رو جور آیر مملکت ده نظر ده تصویه خانالار هار داده نه امکانات گوده اونن رو هیچ ایشی جرمله موشک هایپرسونی که ما فوقوسو بزنمش Bu Cumhuriyet İslamı'nın oğlaviyetleridir. Menzinin bu misallarına vuran ki, merdim de bunu bilirler ki, tamam oğlaviyet, Cumhuriyet İslamı'nın oğlaviyetleri hiç beden merdim imkanı attıfak değildir. Her ne mene ki bu merdimin ele getirirler. Varlarda da semeriye cengi de ki Necim'le merdimin arasındadır ve hesap ve tahmil edilirler. Kup etirazlar, karıcılar, perestlerler, muallimler, tamami güruhayı cami esen etiraz elemesi zinde değildir. özleri deyir, vizaret-i kar deyir, eğer 45 derse de karkunanı ma muhteriz ne başan, ne mitavanın zindigi kılan. Bunu uzlu şurahı İslami deyir. Bu vazge ki özleri etiraf edilir. Ve bunlar dediğim ki bu vaziyette de var ki büyüklerin imkanatı servet o Tehran'da vardı. Elan Tehran'ın üçten birinin suyu yoktu. Calıptı. Payitaht bir memlekette su yoktu. بله تیتر روزنامه هم شده اطلس ها به نبرد صخره های سنگی حراز و چالوس رفتن تا آب تهران را بس کرد احمق کودن حراز و چالوس هم تهران رو سوینه نرفته وارده کانال ته میشن تصویه خانه دجب میشن اگر به اتفاق او جام زدن نشه بیگنه بالاز اتفاق طبیعی فوره تبدیل نشه جامعه که از جمله بیفازه از جمله فقر و فلاکت بو مورد در بحث چخت فقر و فلاکت ولی بونو در بلیر که تمامی و دلیل فقر فلاکت بتالا جمهوری اسلامی و دقیقا بنا جرده که مردم گال خوب لید اگر مینوش رو 98 ده آبان ده جلدره اشیا و بنزینه نرهینه 1401 ده جلدره اشیا بنا ایتیا که جرک جمهوری اسلامی آرادان آفرار تا به حساب مزمی با مساب و مشکلات به حساب آرادان یه خب بو مورد بحث سخته جده خب چی دنه ده آیره خبر موردن ده دانشا بی خبر بارده ماجرای سوبسید و یارا سوبسید و یارانه 136 میلیون دلاری برای مسکه حج. سیز ده حتما نشون میشه سیز ده بلز ده بیز دانش بوده که حج سنت مس بی بخش سنت مسکه ده سنتی که حکومت داده. یعنی تمام ارکان ایدئولوژی درآمدی فرهنگی هر نمونه جمهوری اسلام گونه سن جالب ده. حج تمتع و اکسس جیروسالم اکس ایرنا ده. و اکس ایرنا حاجی های سوبسیدی میدیا اجتماعی در حاجی های سوبسیدی ایرنا فقط یه داره یعنی ماهان ایر که فرمانده اصفهان شده معلوم ده که بو مورد تقسیم بیل سپاه فعلا بزد گفتیم که ایران ایر زده لیه چی در آمد در روی خاره یکه ازده جرد یا در حال اعزام حاجیان حج تمتع از فرودگاه امام هستیم با درآمد های ناشی درآمد های حاصل از این مرجع هواپیماهای مسافربری جدید وارد کرده وقاحت و بلاحت و صفاحت ضد انسان و علماغ بو حکومت انجا داره 163 میلیون دلار به قول فارسی یک چرخش قلم ساده هستش یعنی نچه برابر بودجه عمرانی تهران نچه برابر بودجه عمرانی مملکت فقط سوبسید بده که حجلر جدلر حجلر ها برد خب بلیل حجلر حجه یتما مشه جیسا جمهوری اسلام همشه تقویه تلیل حکومت نظام مذهبی ده هم جانه ولی برده بیدن سنت آجارب ده بیدن سنت ده که الان در رابطه لر عربستان نجور نشد ده بو رابطه رسی رو سود چقدر از نظرینن جمهوری اسلام سرمایه گذارلو گلیره سرمایه گذارلو گلیره سود چقدر ضرورته چرا این سوبسیدن قتلی ده آرده یا راینین سوبسیدی قطعید. حمله لغن سوبسیدی یخده. ولی حجلرن فقط دو مورد حج تمتعه. چون مختلف حجلر ده وارده. انواع اقسام حجلر وارده. واقعی غیر واقعی تا تأخیر بدون تأخیر تا بسن. انواع اقسام برنامه لره. دقیق برنامه لی زورده. بو اولویت جمهوری اسلام ده. جمهوری اسلام بناه وارد. جمهوری اسلام حکومت بو جریشلر یولا سنماخده. بلاسنه ده مثلا ده اونا که دفت دیده بودجه نداره بودجه نیست اعتبار نداره رتبه بندی معلمان منتظر 8000 میلیارد تومان پول است در یک چرخش قلم 163 میلیارد از خبرلره ده فقط حجلره بریبلر
milyonlar, yüzlər, şayet minlər nəfər baznışəsində hər düşənbə baznışəsində müxabirat, baznışəsində fərəngi, pərəstəranı məşəd, pərəstəranı o məmləşətin paytaxtında bimaristanı Sina və bimaristanı Xatəm Ələmbiyyə ki, özləri ilə böyüklərin bimaristanlardırlar, kəmbudu qüccələri vardır. Bu vəziyyətdir ki, Cumhuriyyə İslamı yolacaq. Amma icazə verin, burada yavaş yavaş bərnəməmizin axırını yetirir. Çünki bu mürtdən bəhs çoxdur. Bir dənə də xəbər Ərdəbildən gələcək. Utubusayı ezamdır. Ənən siz bir iki dənə əks görəcəksiniz. Məsulin hükuməti deyirlər ki, deyiblər ki, birləri 14 xurdatda o günü ki Xümeyni səqqət olubdur. Əs şəhristan Ərdəbil 2000 zair bəray şirkət dər mərasımı imam rahi Tehran çıxın. Əksləri də görürsünüz. Utubusların üstündə şumara yazıblar. Bu da bir mürid Cumhuri İslamının hazinəsinə özləri hesab kitab veriblər. Hər otobusun hər nəfərə 25 milyon tümən hazinə ediblər. Hazinə etmək ki, aparırlar. Xoğ, bu dedim ki, bu hazinələri hamısını və bir dənə də ayrı xəbər versədim ki, Tehrandan, çünki Tehrandan danışdı, fəqirdən danışdı, dünənləri Ruzu Cəhani Əliyə kar o kudəkan edir. İftiharat Cumhuri İslamı və şəhərdar da bunu gələ amar verir. Cəhəblə amar verir ki, 70,000 kudək کار غیر ایرانی داریم و باید باشان برخورد شود. او جمهوری اسلامی ده سیاست های ضد انسانیه، صنعت مذهبی سرکوب و کلا وضعیتی که مردم باشنا تحمل ده. و حال بو یوردا بیز دفعه دمیشو مردم ده. فقط بی دنه یول وارده. بو جنگ جدال هر روزی مردم با حکومت نه نهایتا جنگ بوره که بی دفعه ده انقلاب ایقا قلخه و جمهوری اسلامی به حساب امرینا پایان بره و بی تزه انسان و جام آزاد و رفاه جامعه اردا سازمان بره. خب بردا بیزیم برنامه‌مون وقتی بطوله بردا من محمد شکوه همکارم صدف و کروشنیا سیزین هم میزا یافز اخشاملار آرزه لیرق سا گالون تا جلن برنامه ایزیم.